Salam dostlar, hər birinizi salamlayıram. Çoxdandan da hazırlaşdığım bir mövzu barədə sizinlə danışmaq istəyirəm. Bu da qumsallıqda yetişdirə biləcəyimiz bitkilər, güllər barədə danışmaq istəyirəm. Bunu çox araşdırdım, çox məlumatlar topladım, amma sonda belə bir nəticəyə gəldim ki, bu araşdırdığım, axtarıb tapdığım bitkilərdən hansı mənim həyatımda varsa, onları sizə çəkib göstərim. Beləliklə başlayaq. İlk bitki Lampranthus. Başqa bir adı da var. Onu montaj zamanı əlavə edib qoyacağım. Bunu mən bu illəri bura əkmişəm və təmiz quma əkmişəm. Üstündə hətta çiçəyi doldu. Çiçəyi doldu. Yəni bunun özünün suya bir o qədər də tələbatı yoxdur. Və gördüyünüz kimi də ki, yəni bu il əkilən bir neçə budaq üçün bu kifayət qədər qəşəng inkişaf edib. Lampranthus. Bu birinci bitkimizdir. İkinci bitkimiz. Buna fikir vermin. Bunun iyun ayında yerini dəyişdim tikintiyle bağlı. Ona göre belə quruyub. İkinci bitki. Çoxunuzun tanıdığınız, belki de həyatınızda olduğunuz Aptenia. Xırda-xırda belə gülləri olur. Bunu da bu il işdən, yəni mənə tanıyanlar bilirlər, işdə də bəzi bitkiləri becərirəm. Və bunu da bu gördüyünüzün hamısın 1-2 budağı idi. 2 budaq şəklində gətirdim, bura əkdim. Belə böyüyüblər. Torpağa tələbatı yoxdur, biraz amma su istəyir. Növbəti bitki keçək. Növbəti bitki yukka. Baxın. Əvvəl yeri pis idi, ona görə inkişaf eləmirdi. Bunu güllərim qrupundan kimsəyə deyiləmişdi. Bu illəri bunun yerini dəyişdim. Yerini dəyişdikdən sonra başladı belə gözəl inkişaf eləməyə. Növbəti, agava. Baxın, heç belə vecinə də deyir ki, bu qumdadır ya da qumda deyil. İkinci tayı da burada var. Sarı zolaqlı. Sarı zolaqlı agava. Torpağa tələbi yoxdur, suya tələbi yoxdur, bir qədər də tələbkar deyil. Çox gözəl də inkişaf eləməyə başlayıblar. Bunu bu ilə əkmişəm, vurğulayım, bunu bu ilə əkmişəm. Kimsə vermişdi, qrupdan kimsə vermişdi. Növbəti güllərdən, xrizantema, payız gülü. Bunun bir neçə məndə növü var, bir neçə sortu var. Bəğbüyüründən keçdim, bu adi sortudur. Yəni, torpağa heç bir tələbi yoxdur. İstənilən torpaqda bitir. O tərəfdə şar formasında olanı var. Biraz düzdür, sudan əzət çəkirlər. Bundan qabaqki videoda qeyd etdiyim kimi bir ayda suyumuz gəlmir. Biraz sudan əzət çəkirlər. Sudan əzət çəkməyəndə çox qəşəng inkişaf edirlər. Xrizantema, payız gülü. Və elə bayaq buradayken torpağa ümumiyyətcə tələbkar olmayan başqa bir bitki, mətbəximizdə istifadə edə biləcəyimiz bitki rozmarin. Rozmarin ən kasıb torpaqlarda belə bitir. Bir dənə böyük bir kolu var mıydı? Tikinti zamanı yerini dəyişdim. Yerini dəyişdikdən sonra İnkişaf eləmək istəmədi. Öldü. Çünki yayın ortasında dəyişdim. İyun ayıydı. Dəyişdim. Bundan başqa keçək. Deməli, axtardığım məlumatların içində, araşdırdığım, tapdığım məlumatların içində Suriya hibiskusu var. Bunları mən toxumdan böyütmüşəm. Artıq bu çiçək də vermək istəyir. Bəzilərinin şəkillərini sizə montaj zamanı əlavə eləyəcəm. Əlavə eləyəcəm, baxarsınız. Suriya hibiskusu. Bunlar da torpağa tələbkar olan bitkilər deyil, qumsallıqda da qəşəng inkişaf edirlər. Bunun adını unutdum. Bu gördüyünüz sarı gülləri olur. Adı heç cür yadıma düşmədi. Yadıma düşdükcə sizə deyərim. Montaj zamanı əlavə eləyərim. Bunları təzə əkmişəm. Özləri bitiblər, qəşəyə də inkişaf edirlər, suya da elə də tələbkar deyillərmiş. Gördüyünüz kimi
oldu. Yani bu siyahını daha da devam ettirmek olar. Ama böyle karara geldim ki size ancak öz hayatımda olanları gösterim. O siyahıda olanlardan biri de bu, burada bu gördüğünüz sedim. Değil mi bu? Bu da vardı. Bunu bu illeri bu kompozisyon düzeldiğim vaxtı Çiçek Hanım hediye eləmişdi. Bilmadım maraya kim getirdim, buraya gittim. Sonradan məlum oldu ki, sen deməli böyle sedyum qumsallıqda çok güzel inkişaf eləyirmiş. Qumsallıqda çok güzel inkişaf eləyən güllərdən biri de, düzdür, bu gördüğünüz yer, bura qum deyil, bura tökmə torpaqdır, Qazanyadır. Qazanya. Burada bu gördüğünüz, deyil, bura, düzdür, üstüne indi peyn əlavə eləmişəm. Bu Qazanya, yəni həyətimdə bir 10-15 yerdə Qazanya var, hamısı bundan əvvələ gəlib. Bunun balalarıdır. Bunu da Könül xanım hədiyə eləmişdi. Bir dənə köluydu. Ondan artırdığım köllardı. Yadımdan çıxmışdı, bunu da qeyd edeyim. Başqa bir çox qəşəng inkişaf eləyən, əvvəllər mənim heç cürə xoşuma gəlməyən, amma bir şəkildən sonra bəyəndiyim Barvinok. Junka Major adı desen ilmi dildə elə gedir. Barvinok. Bu qumsallıqda çox qəşəng inkişaf eləyir, çox qəşəng çiçəyi də olur. Amma sarmaşıq kimi olduğu üçün bunu heç bəyənmirdim. Bir şəkil gördüm, həmin şey eləmək istəyirəm. Deməli, belə bir bu gördüyünüz bu dirə kimi vermişdilər və bunları yerlə sürünməyə yox, həmin o dirəyin üzərinə çıxartmağa çıxartmışdılar. Çox da qəşəng də görsənirdi. Ondan sonra mən də indi fikirləşdim, mən də həmin ki şey eləmək istəyirəm. Dostlar, göstərdim öz həyatımda olan, qumda inkişaf eləməyi bacaran bitkiləri, gülləri. Tərəvəz barədə danışmayacağım, tərəvəzləri bilirsiniz. Ancaq təcrübə məqsədi ilə əkirəm. Ağaçlar biraz onlara çətinlik çəkirlər. O ayrı bir mövzudur, o barədə danışmaq istəmirəm. Yəni, neçə müddət hazırlaşdığım, məsələn, danışmaq istədiyim mövzu buydu. Qumsallıqda bitən bitkilər. Yadımdan çıxdı, hansı ki mən həyatımdə yoxdur. Qumsallıqda özünü çox rahat hiss eləyən güllərdən, bitkilərdən biri də şalfeydir. Şalfeydir, fikrim var, ondan da alım həyata həkim. Çox gözəl güllər olur. Bənövşəyi rəngdə qəşəng gülləri olur, çox da xoşuma gəlir. Bu cərgəyə fikrim var, o şafeydən də əlavə edeyim. Belə dostlar, demək istədiyim bu qədərdir. Əlavə edəcəyim odur ki, kanalıma abunə olun, şərh yazın. Bəyənirsinizsə, bəyənin, bəyən düyməsini basın. Bəyənmirsə, dislike edin, problem deyil. Amma niyə bəyənmədiyinizi də qeyd etsə, çox gözəl olardı. Ki, bilim, neyi beğenmişsiniz? Bu kadar dostlar.